Türkiyədə dəhşət yaşanır. Xeyli sayda kənd boşaldılıb və ölənlər var. Türkiyənin Antalya şəhərində dünəndən başlayan meşə yanğınları Manavqat qəsəbəsində şiddətlənib. Qəsəbənin 4 fərqli nöqtəsində meşə yanğınları başlayıb. Məlum olub ki, yanğın yaşayış yerləri və əkinçilik sahələrinə də sıçrayıb. Türkiyənin Kənd Təsərrüfatı və Meşəçilik Naziri Bekir Pakdemirli keçirilən mətbuat konfransında bildirib ki, yanğında 3 vətəndaş dünyasını dəyişib. Nazirin sözlərinə görə, Manavqat mahalının Dikmen məhəlləsində meşəli ərazidə davam edən yanğın küləyin təsiri ilə böyüyüb və qısa müddətdə bir çox evə yayılıb. Pakdemirli bildirib ki, Türkiyənin müxtəlif yerlərində davam edən yanğınla əlaqədar Antalyanın 18 kənd və məhəlləsi, Adana'nın 11 kəndi, Mersin'in isə 5 kəndi təhlükəsizlik məqsədi ilə boşaldılıb. Hadisə zonasına giriş tamamilə bağlıdır. Sakinlər polis dəstələri tərəfindən təxliyə edilib. 4 nöqtədən başlayan yanğınlar, qəbirstanlıqlar, zeytun bağları, dəfnə və badam ağacları da alovların ortasında qalıb. Yanğın nəticəsində bölgədə heyvanlar tələf olub. Meşə yanğınlarından zərər çəkmiş şəxslərin sayının 62 nəfərə çatdığı vurgulanıb. Prezident Rəcəb Tayyib Ərdoğan bildirib ki, aidiyyatı qurumların müvafiq bölmələri yanğını hər cür texnika və avadanlıqla söndürməyə çalışır. Eyni zamanda işçi heyətinə ehtiyac var. Yanğından zərər çəkən vətəndaşlara üz tutan prezident əlavə edib ki, onun baş vermə səbəbi ciddi şəkildə araşdırılacaq. İstəyimiz odur ki, yanğınları ən qısa müddətdə nəzarət altında söndürə bilək, deyə prezident vurğulayıb. Qeyd edək ki, indiyə də yanğınların söndürülməsinə 2 təyyarə, 8 helikopter, 50 suvarma texnikası və 2 buldozer cəlb edilib. Evi boşaltın, evler... Sulandırmaya çalışıyoruz. Aralara girelim.